Mübariz Ağa Kərimoğlu İbrahimov 1988-ci il fevralın 7-sində Biləsuvar rayonu Əliabad kəndində anadan olub. 1994-cü il Şəhid Piriyev adına Əliabad kənd orta məktəbinin 1-ci sinifinə daxil olub. 11 il oxuduqdan sonra 2005-ci ildə orta məktəbi bitirib, elə həmin il hərbi xidmətə çağırılıb. Xidmətinə daxili qoşunların en salih hərbi hissəsinin xüsusi təyinatla bölüyündə başlamışdır. Xidməti zamanı çavuş rütbəsinə almış və xidmətini 2007-ci ildə bitirmişdir. Boksla məşğul olmağı sevirdi. Bir müddət mülki işlərdə işlədikdən sonra 2008-ci ilin yayında yenidən öz arzusu ilə hərbiyə qayıtmaq istəsə də valideynlərinin razılığı olmayıb. Yenidən 2009-cu ilin avqust ayında valideynlərini razı salıb və hərbi xidmətə yollanıb. Nəhayət, 2010-cu ilin aprel ayından Tərtər rayonunun en sayılı hərbi hissəsində xidmətinə başlayır. Çox çəkmir ki, uzun müddət düşündüyü, arzusunda olduğu şəhidlik planını həyata keçirmək və düşmənə ən sarsıdıcı zərbəni vurmağın yollarını tapar. Düşmənin öz silahlarını özünə istifadə edərək 5 saat tək orduya qarşı döyüşür. Düşmən postunu keçmiş və 6 saat döyüşdükdən sonra düşmənin 140-dan çox əskər və zabitini məhv etmişdir. Canım atam və anam, məndən sarı darıxmayın. İnşallah cənnətdə görüşəcəyik. Mənim üçün bol-bol dua edin. Vətənin dar günündə artıq ürəyim dözmür. Allaha xatir bunu etməliyəm. Ən azından ürəyim sərinlik tapar. Şəhid olana dək bu şərəfsizlərin üzərinə gedəcəyim. Şəhid olsam ağlamayın. Əksinə sevinin ki, o mərtəbəyə yüksəldim. Allaha ibadətlərinizi dəqiq yerinə yetirin. Çoxlu sədəqə verin. Seyid nəvəsi olaraq bunu etməliyəm. Allah böyükdür. Vətən sağ olsun. Oğlunuz mübariz. Haqqınızı halal edin. Biləsuvar şəhərində lisey məktəb kompleksi və küçə onun adını daşıyır. 2008-ci il Azərbaycan Müdafiə Sənayesi Nazirliyinin istehsal etdiyi İstiqlal Snayper tüfəngləri ailəsindən 12,7 mm çaplı ikinci tüfəng onun şərəfinə mübariz adlandırılıb. 2010-cu ildə Azərbaycan Prezidenti İlham Əliyev Mübariz İbrahimova Azərbaycanın milli qəhrəmanı adının verilməsi barədə sərəncam imzalamışdır. Həmin ildə Qızıl Ulduz medalı və Vətən Övladı Qızıl Ordeni ilə təltif olunmuşdur. Mübariz İbrahimovu və Azərbaycan üçün canlarını fəda etmiş millərlə mübarizləri unutmayaq. Yerləri behişt olsun, vətən sağ olsun.